Kardeşler ateistler, iş yerinde böyle bir şubatım var. Kardeşler şu kadar dertmez çünkü. Allah subhanahu ta'ala Kur'an-ı Kerim buyuruyor ki biz ilk olarak kalemi yarattık. Ayede diye hadisler böyle. Hadisler. Yani ateistler bunu soruşurlar ki ya sen denen görürüm. Allah subhanahu ta'ala kalemden kabak neyi yaratmıştı? Kalemden kabak onda onu böyle sor ki Allah subhanahu ta'ala neyi yedi yani? Estağfurullah ne işle meşgul ediyor? Yani o benim senin evet. Sualım. Aynen. Bu odumeyi bu aslında mövzu yani şey mövzu değil. Bu şeriatta malum olan mövzudur. Bağlar dəstə zikirləmişdim. Şeyhülislam İbn Teymiyyə Rahmanullahın kitabı. O 9 ciltli fəlsəfə əhlinə rədd. Orada bu məsələ müzakirə eləyir. Aydındır. Və qısa olaraq mən deyirəm, bu mövzu uzundur. Əslində bu ateistlərin mövzusu deyil. Əslində bu fəlsəfə əhli bu mövzu müzakirə eləyir. Lakin cavab qısa olaraq belədir ki, o hədisdə ki gəlib Allahın yaratdığı ilk şey qələmdir, orada məqsəd bizim bu aləm məsələdə tutulur. Aydındır. Elə bir ki, bizə məlum olan aləmlər içərisində bizim yaşadığımız bu aləm içərisində Allahın yaratdığı ilk şey qələmdir. Bunun yani, yani bu o demək deyil ki Allah azza ve celle qələmdən qabaq nəyisə xəliq etməyib. Bu o mənaya gəlmir. Bəli, bu o mənaya gəlmir. Və lakin bu o mənaya gəlir ki bizi bizə məlum olan aləmlər içərisində bu aləm içərisində Allah azza ve celle-nin yaratdığı ilk şey qələmdir. Yəni bu aləmin başlanğıcı qələm olub. Qələm yaradılıb, qədər yazılıb. Düzdür, onda da ixtilaf edirlər birinci qələm yoxsa əş. Alə kulli hal, yəni bu aləmə xasdır. Bu, o mənaya gəlmir ki, ərşdən qabaq Allah subhanahu və ta'ala nəyisə yaratmayıb. Yəni, bu hədis onu inkar etmir. Və lakin bu, bizə o mənanı verir ki, bizə bəlli olan, bizim yaşadığımız bu aləmdə ilk yaranan qələm olub. Qələm yaradılıb, qədərlər yazılıb və sonra Allah subhanahu ta'ala... Mələkilərdən də. Hamısından qabaq, bəli. Ondan qabaq, yəni bilinmir, heç məlumat yoxdur. Yəni. Bizə məlum olan bu. Aydındır, yəni bizə məlum olan bu. Bizə məlum olan bu aləm içərisində yaradılan ilk şey qələmdir. Və salam. Həm də ki, o, bu əslində cavab götürdün, götürmədin. Hə. Həmçinin bu, bilirsən, şübhə də deyil əslində, nə mənim şübhə deyil. Bu şübhə o zaman düşər ki, sən Allah Azza ve Celle'ni düzgün tanımırsan. Bu onda olur. Belə şeylər o zaman olur ki, əslində o ateistlər özləri, bu cür o misalları gətirən fəlsəfəçilər, onlar özləri müşəbbihədirlər. Onlar bunu dilə gətirməsələr də, zehinlərində Allah ilə məxluqu bir tuturlar. Yəni Allah barəsində, yəni məxluq barəsində olan şeylər ki var, məsələn, insanda necədir? O insana xas olan şeyləri o şeylər barəsində, o şeylər üzərində Allah barəsində düşünürlər. Yəni insana xas. Yəni bizim məsələn bu təbiət qanunları var ha. Bu təbiət qanunları. Deyirik ki, insan necə görür? Işıq cismə əks olur, gəlir sənə, sən gördün, beyində canlanır və s. Nəsə məsələn mən bunu götürdüm, atdım yerə düşdü, yerin cazibə qüvvəsi düşdümü və s. və ilə axır. Yəni, bizim müşahidə elədiyimiz bu müşahidə aləmi var, təbiət qanunları. Bu qanunlar üzərində Allah barədə düşünürlər. Və lakin biz deyirik ki, وَلَمْ يَكُلْ لَهُ كُفُوًا أَحَد Əhəd! Onun bənzəri heçsinə yoxdur. Onun mislində heçsinə yoxdur. Bunu dərkləmək lazımdır. Məsələ budur. Hətta o müşahidə elədiyimiz şeylər var. Ha. O şeylər də mütləq qanun deyil. Mütləq qayda deyil. Lakin biz daima onları müşahidə etdiyimizə görə bizə mütləq kimi gəlir. Yəni nə mənada? Məsələn, mən götürsəm bax bunu. Hə, bax bunu, bax belə. İndi mən bunu yerə atsam, bu düşəcək yerə. Bu mütləqdir də yerə düşsün. Yəni mümkün deyil axı yerə düşməsin. Düzdür, düz deyil. Düz deyil. Mən kosmosda bunu atsam yerə düşəcək, yoxsa havada qalacaq. Xüsusən sən niyə çaşdın?
Çünki sən daima müşahidə elədiyin şeyə görə cavab verdin. Ona görə dedin mümkün deyil. Amma həqiqətdə isə nə imiş? Mümkün imiş. Bəs ola. Yəni biz əslində insan varlığı belədir. Lakin məsələ nədir? Fəlsəfəçilər elə istəyir ki, hər şeyi ağılları ilə dərk eləsinlər. Biz isə deyirik ki, ağıl naqisdir. Aydındır və Xaliq barədə mühakimə yürüdə bilməz. Buna baxmayaraq, Şeyx İslam İbn Teymiyyə rəhməhullah həmin kitabında, yəni sənə əmin edirəm, 9 cilt kitabdır, gözümdə də var. Həmin kitabında o fəlsəfəçilərin ziddinə, onların gətirdiyi bütün şübhələrə fəlsəfə ilə cavab verir. Və nəyi təsdiqləyir, bilirsən, həmin 9 cildi niyə yazıb? Onu yazıb ki, ağıl da Quran və sünnəyə təsdiqləyir. Quran və sünnədə bir məsələ yoxdur ki, ağlı müxalif olsun. Va belə. Ona görə Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir ki, əgər zahirən belə görülsə ki, Quran və sünnədən hər hansı bir məsələ, yəni nas, yəni nəqil, ağla, əqlə müxalifdir, nəqil, əqlə müxalifdir, iki şeydən biridir, üçüncü ola bilməz. Ya nəqildə problem var, yəni dəlil səhih deyil, ya da əqildə problem var. Mümkün deyil bir-birinə müxalif olsun. Nə üçün bilirsən? Çünki Allah subhanahu wa ta'ala Quran və sünnədə nə indiribsə, insanın fitrətinə və ağına uyğun olanı indirib. O başqa məsələdir ki, bugün insan fitrəti və insan ağlı onu dərk edə bilməyə bilər bugün. Ola bilsin, sabah dərk edəcək. Amma bu, o mənaya gəlməli deyil ki, insan fitrəti nəyisə dərk edə bilmirsə, onun yoxluğuna və mümkünsüzlüyünə hökum versin. Misal, yuxu. Tibbi yöndən, elmi yöndən, fəlsəfi yöndən, psixoloji yöndən heç kəs izahat verə bilmir. Nəsə deyirlər, bir-birinə müxalif, yəni hərə öz fikrini qoyur. Amma elmi olaraq ispatlanmır ki, hə? Deməli, dərk olunmaz bir şey olur. Yuxunun varlığını inkar edirik biz. Niyə? Çünki biz bunu həmişə görürük, özümüz də yuxu görürük. Amma nə tibbi, elmi, psixoloji, əqli, fəlsəfi yönlən yuxunu yəni aça bilmirlər ki, bu necə olur? Hətta qəribəsi olmadı ki, bəzən, bəlkə də hamı da olur bu, insan həyatda nə isə başına gəlir. Və elə bilirsən ki, bunu sən haradasa görmüsən və təkrarlanır. Bu necə olur? Bunu sən yuxuda vaxtı ilə görmüsən, şuur altı oturub, hindi gələndə çıxır üstə. Və ya başqa bir misal, bu qoyduq qıraxa. Ya, bu necə olur? Və ya məsələn, sən bugün yuxu görürsən, sabah o baş verir. Yəni, bu nə olan şeydir? Yəni, izahı yoxdur. Amma fakt budur ki, budur axı. Və ya içimizdəki ruh. Ruhun varlığını fəlsəfə də ispatlayır. Onlar da təsdiqləyir ki, insanda ruh var. Bədən də var, ruh da var. Amma mahiyyəti barəsində heç kəs heç nə deyə bilmir. Ümumiyyətlə, nə ki keyfiyyət? Mahiyyəti barəsində ruhun mahiyyəti nədir? Məsələn, yuxunun mahiyyəti nədir? Heç nə deyə bilmirlər. Amma varlığını inkar edə bilmirlər. Deməli, qayda nədir? Bir şeyi ki, sən dərk edə bilmirsənsə və bir şeyin ki, elmi və onların dediyincə şey, məntiqi izahını verə bilmirsənsə, o şeyin yoxluğu anlamına gəlmir. O, anlamına gəlir ki, sən naqissən. Yəni, problem onda deyil, problem səndədir. Ki, sən dərk edə bilmirsən. Problem bizim yuxumuzda deyil ki, onsa yuxuna gecə görürük. Problem bizdədir ki, biz onu aça bilmirik. Niyə? Çünki Allah vermir ona görə. Və salam. Belə, doğrusunu Allah bilir. Duran inşallah. İhlasla.com saytı tərəfindən təqdim olundu.